Selam hürmetli dinleyiciler. Bugün biz sizinle Windows 10'u ustanov geleceği. Windows 10'u ustanov elememişten əvvəl. Deməli biz onu ya disk formasında yazırıq diske və yaxud da flash-ka. Bunu nətər eləyəcəyimizi gələn dərslərimizdə sizə deyəcəm. İndi isə biz Windows 10'u ustanov edirik. Çoxlar deyir ki, Windows 10'u ustanov eləmək məsləhət göy və s. bəzi belə bir suallar çıxırdı. Nəyə görə deyirlər ki, göy ki, Bill Gates, yəni Microsoft firmasında olan Bill Gates bizim qarşı şpionluq eləyir. Amma bu belədir. Biz burada ustanovkanı professional ustanovka edəcəyik. Yəni diqqətlə baxsanız, yəni standart ustanovka eləmişik. Ona görə bizə lazım olan funksiyaları ad kuruçu diləcəyik, söndürəcəyik ki, məlumat Microsoft'a getməsin. Deməli, birinci növbədə burada ustanovkada bizdə göstərir ki, deməli, ustanov Levi'min yazıq. Burada rus dili seçmişik. Format verimini denişin yediniz. Yəni ki, vaxt, hansı vaxt və hansı pula görə göstərsin. Bunu da əldə edirəm mən Google-dan. Metod Vodraska klaviatura. Yəni klaviatura hansı dildə olsun. Deməli, burada mən qoyuram şişə. Standart şişə qoyuram ingilis dilində. Burada da dəyişib Azərbaycan eləyə bilərsiniz və s. Yəni standart hansı dildə olsun klaviatura oldu. Diqqətlə baxın. İndi isə burada dali knopkası var, ona vururam. Burada deməli, məndə gəli vasitənin liniya sistemi. Əgər kimdəsə Windows aşıbqa veribsə, ola bizim qarı ekran çıxır, aparır usta yanına məsəl üçün. Usta yanına aparmamışdan əvvəl biz diski qoyuruq və yaxud da flaşkada da zakruskanı veririk. Gəlib belə momentdə vasitənavit vururuq və vasitənavit edir Windows. İndi bizə vasitənavit yox, usta navit lazımdır. Yəni, Windows'u onu yazmaq. Windows onun üstün yaz hesab getdiyi zaman isə danışım. Deməli üstün cəhətləri nədir? Üstün cəhəti odur ki, burada Windows 7 nə? Windows 8-in qatışığıdır Windows 10. Orada telefona gedən ekranlardan oynaya bilərsiniz və s. Deməli, aktivizasiya Windows. Burada yesevo prestörün Windows ubiti punktu minə kuluç produkta. O minə net kuluça produktu zəqam. Biz burada dalya vıra dalya vırma o minə net kuluç produkta. Aha. Bizdə kuluç yoxdur. Deməli bizdən nədir? Mən köçüblüyüm. O barədə hardan köçübmüşəm, nə tərəfləmiş o barədə isə danışacağam. Gələcək videolarımızda bir dənə playlist yəni düzəldirəm ki, Windows 10 haqqında, orada konkret Windows 10 haqqında biz dəstikləri öyrənəcəyik. Bir-birinə tərəf ustanov eləmək. Birinci başlayırıq bunun ustanovkasından. Deməli, Windows 10 Pro Registered, yəni versiyasını mən seçəcəm. Burada məndə var damaşini, var damaşin dili adnova yazıqqa, yəni bir dilli. Dili Zavadini uçurajdeni, yəni ki, burada gördüyümüz kimi, deməli, damaşin ev üçündür, kim istəsə bunu qoya bilər, mən pro, yəni hamısını birdən istəyirəm, ona görə onu seçirəm. Burada siz məsələ, damaşin, yəni ev üçün damaşin səsə yaxşıdır. 64 versiyadır, yəni bit, mən 64 versiyalı biti gözləmişəm və dali knopkasını vururam. Pro nədir? Pro yəni hamısı var, maksimal deməkdir. Windows 10 maksimal. Yəni orada hamısı bütün nə lazımdır Windows 10-da hamısı var. Burada gəlir nədir? Ya bir nümayə lisenziya vururam və sonra dalı gedirəm. Deməli, burada bizə nə deyir? Obnovlenie ustanovka Windows saxlanan faylın parametri paraməti. Это параметры позволяют переместить файлы, параметры приложения Windows, он доступен только в том случае, если на компьютере уже есть поддержка версии Windows. Это мы не надо. Только установить Windows для опытного пользователя сетирам. Deməli, mən ustanovka eləməmişdən əvvəl gəlin belə eləyək. Deməli, burada gördüyümüz kimi fikir verin. Razdelle, yəni məndə sistem yazılıb, yəni sistem nədir? Sistem odur ki, burada Windows 7-dir. Mən bunu format eləməliyəm. Deməli, vururam. Format ancaq alınır. Biz əgər BIOS-dan veririksə, onda format alınır. Deməli, format vururam. Və demojit adresət vajni fayl edəcək ki, əsas fayl ola bilər. Mən format eləməmişdən və yəni
Windows 7 dedim ben de ve ben orada bakmıştım ki ne lazımdı ne lazımdı götürmüştüm özüm çünkü atmıştım diye format vurdum veya atmışım anar yazılan hissesine yani bura veya da o bir robot bu attan yükselmişim onu atmışım demeli biz bunu format elettik onunla alava biz lazım geldikte tutalım ki burada böyle de bilərdik. İndi bizdə yoxdur. Və yaxud da sazda da vurabilərdik. Bizdə vermir. Deməli seçirəm bunu. Bunun üçün önəmi yoxdur. Sistemli fayl olan hissəyə mənə lazımdır. Burada əsas deməli seçirəm bu hissəyə. Mənə bu hissə lazımdır. Windows-u və dali. Bir sözü deyim. Minimum. Patkotoku getdi. Deməli Padkotoku gedir ustanovka üçün minimum deməli bizdə disk gəlir hard diskdə 22 GB boş yer olsun ondan əlavə üstə gəl 60 GB boş yer olsun nəyə görə o da Windows'un yaxşı işləməyinə görə indi isə bu burada gedir deyənə zaps gedir deyənə sizə mən bir danışım Windows onun digər xarakteristikalarını Windows 10'da kompüter ekranları oynamak olur. Android'e giden ekranlardan yani otomatik onu delenci düzeldi. Düzeldi bile. Ona ilave Windows 10'da kompüter yandıranda tez yanır. Neye göre tez kompüter yanır yani açılır tez açılır. Ona göre ki Windows 10'da böyle bir fonksiyon var ki sizin en tez gördüğünüz faylları yadda saklayır. Ve o götürüp o faylları kompüter yanan zaman birinci onları yani yüklüyor sonra ise diğer faylları yüklüyor ondan sonra ne veri siyaseti demeli burada Windows 10'da tez sönür kompüteri o da sönme vakti var orada bir Windows 7'leri biz koyabilirdik onu elave bizim tez işlettiğimiz programları görse değil menünü öz rahatçılığımız için düzeltebilirik ve diğer onların yaxşı funksiyaları var ki biz gelecek videolarımızda size bu barədə danışacağız. Siz etraflı demelim bakın ben sıfırdan Windows 10'u ustanov edirəm. Sonra Windows 10'un mən gələcək videolarımda drive verin və s. nətər ustanov eləmək, kompüterin drive verin, hardan tapmaq, necə tapmaq, o barədə də sizlere mən danışacağım ki sizler için rahat olsun demeli. Onu yoksa çetini çekeceksiniz elemeye. İndi ise helalik ben pauza koyuram. Çünkü bu çekebilir bir saatten iki saate kimi. Bakır sizin kompüter uzun gücüne. Ben de kompüter zayıftı. Olabilsin çeksin. Çok. Bu demek ki burada 20%. Bunların hamısında kuş koyulmalıdır ki. Yani yerine yetirildi. Eğer bizde burada internet açıqdırsa bize deyir ki seti seçək. Eğer bu yani internet bizde açıqdırsa deməli biz gözlədik orada vaxt quş qoyuldu. Yaxşı ol. Ondan sonra prezaqruska getdi. Kompüter özü müəyyən vaxtdan sonra bunu göstərdi. Yani ola bilsin sizde Wi-Fi qoşulmursa və yaxud da şununla qoşulmursa onda set seçmeye ihtiyaç yok. Deməli, proceed etat şak. Bunu vururuq. Burada diqqətlə fikir verir. Published scores vs. Deməli, burada nədir? Verib ki, fikir verir. Suppose standartın parametri. Hamısı deyir ki, vumoşu tüv izminit ix vlubu virem prokrut küştü bu uvidit boşu üstüm flajok vs. vs. Deməli, bax, hamısının aşıbqası çoxsunu, bax, bu buradadır. Nəyə görə? Sonra da deyirlər ki, bir gez bizim dağımızdan güdür, nə bilim, şpionluq verir vs. Microsoft firması birinci biri yaradı. Deməli, nədir? Bizdə burada nastroyka hissəsi var. Ola bilər o bu tərəfdə ola bilər yazılan nastroyka, yəni diqqət yetirir. İndi isə bizdə nastroyka bu hissədədir. Mən ofisiantı köçürmüşəm saytdan. Deməli, nədir? Gəlin burada bəzi şeylər ad qoyucu deyici. Deməli, personalize what parametre vota. Başlayın biraz. Deyəsən, yaxşı tut.
Персонен зал параметр ввода с помощью голоса клавиатуры руководство ввода отправляем Microsoft информация о вводе. Дик Microsoft информация кёндерек кёндермия паглях пуна. Отключить паглямах тмедия. Отправлять Microsoft данные о вводе клавиатуры, яны дик клавиатуры яхтымыз мәлматтар хакын, яны клавиатуры біз не яхсы, он Microsoft гёндерсин. Yok bize bu da lazım diyor. Görsünüz ne kadar fişkalar var ki biz bunu nasıl durukadan özümüz bağlamalıyız. Разрешит приложение использовать ваш идентификат, получать рекламу для улучшения работы. Bunu da bağlayıp bize lazım diyor. Разрешит приложение Skype, если оно установлено, связываться с друзьями из вашей адресной книги, проверять ваш мобильный номер. Deməli belə bu da bizə lazımdır. Nəyimizə lazımdır ki bizdə olan kompüterdə olan kontakta Skype keçsin. Skype-də olan kontakt bizə bəs deyil, özümüz zəngilirik. Bunları deməli düşürük aşağı, fikir verim. Gedirik aşağı. Baxırıq. Sonra raspolojeni. Включи функцию поиск устройств и разрешите систем Windows приложение запрашивать данные о вашем местоположении, о том числе соответствующие у нас видны. Отключить. Не будем далее. Автоматически подключать к предлагаемый открытый хост спама. Не, все сети безопасны. Лазим, депс. Автоматически по яйке ошибка. Ошибка у доктора Гендасин. Автоматически времени подключать X-ход спотом, чтобы узнать, доступны ли платные сетевые службы. Yok, bu da lazımdır. Atpravka polnıq, danlıq, diagnostik, ispiratik, korporasiya, Microsoft, bu da lazımdır bizə. Gedirik dali. Sonra İspozovat web sulujbi smart skini zaşit at frezini sadejim üçün fiki ve at veritana sunama sadejim üçün üçün zaklujik. Bu ne demek? Bu demedi ki, yani bizim Smart screen odur ki, yəni browserdə olub, biz nə yazırıqsa o barədə məlumat göndərib, bunu da bağlayaq. Lazımdır. İspoza funksiyayı proqnozirovanə stəniz dilə uluşinə usulov içdən İspoza web sitəb, bu da lazımdır. Polucat abnavlinə atdurgıq PK internet, bu da lazımdır bizə. Gedirik dalim, günə gedə şeyləri biz söndürdük. Ha, bax, elə əsas o funksiyalar idi ki, biz söndürə gəldik çıxdıq. Bizə onların heç biri lazımdır. Nəyimizə lazımdır? Aşıbqa olsa Microsoft-da geçsin, getməsin. Ha, sonra da deyilək ki, Microsoft-un belədir, elədir. Aha, indi burada bizdə nədir? Poza batalı, deməli, biz burada məsəl üçün yaratmalıyıq da Android. Ya tək yazdım məsəl üçün. Pozovatır, o siz bildiyiniz kimi burada görsünüz ki, sazı üçətiniz zapis və s. və s. parol və s. bunları yığmıram. Deməli, düşürəm aşağıda. Dali qropqasını vırıram. Gözləyirik. Görək ki, Windows 10 ustanovka olundu ya yox. Aha, privet. Aha. Мы рады, что с вами, вы с нами. То есть мы рады, что вы с нами. Мы официально сайтом кучим сейчас мы. Демели, ключ авазина пиз келеча видеоламызда онун ачарын, демек, крак версиясын язда. Демели, идет подготовка. Kadnevi kluçet kompüter diye kompüter yani patkotuk kağıtsalık gelir yani söndürme kompüter. Bir sözle söyleyeyim, ustanov kalediğimiz zaman çalışın ki siz kompüterinizi açıp kalsın yani. Söndürmeyin hiç var. Demeli, bakırı. Hiç neye el değmeli. Bizim demeli, burada Windows 10'un ən mənfi cəhətləri, mənfi deyəndə, yəni ki, məlumatın çoxsunu ötürmək, setə, yəni, getsin, çıxsın ora. Onların biz hamısının qarşısını aldıq və imkan vermədik ki, ötürsün. Ona görə də biz, deməli, burada bizdə yazıya görə hələlik mən stopu vururam.
Yok hala DSN çıktı. Yani fikrim vardı çok kalsaydı. Windows pasta yanında abnamla ise. Şu bu saçtı dedi. Vaz dinledim. Demek bu nedir? Diye ki Windows yani test yenilerine şu bir yani korusun da şimdi daha lazım vesaire ne dediğim yani aşıpkaları sefleri düzeltmeye için. Bizse geleceği videolarımızda bunu anlamlı yenilenmeye bağlayacağız. Çünkü neye göre bizde licenziyonlu versiyon diyor. Bu crack versiyonu. Söz crack açarım vuracak ona. Yani program özü akıncı versiyonu licenziyonlu. Burası onu crack vuracak. Demek bizde POSK video driver'a gibi razrešenje ekrana производительность и срок, чтобы от батареи могут быть снижены, пока не будет установлен совместный драйвер. Burada mende Wi-Fi'de gösterdi. Demek avtomatik Wi-Fi setidir. Ben hala koşulmamışam. Vurdum ve pat kurucusu avtomatik. Burada demeli pat kurucusu bazı kuruç bir sapasınızdı. Bizde Windows yazıldı. Şimdi gelecek dersimizde hemen demeli burada kuruç yazıp koşuyoruz. O da bir çatın için yoktu. Wi-Fi gelecek dersimizde hemen burada abnavleniye bağlayacağım. Dikkatinize göre çok sağ olun. Gelen videolara kadar.